Martın 5-i qeyri-qanuni erməni silahlı birləşmələrinin törətdikləri təxribat nəticəsində şəhid olan ordumuzun hərbi qulluqçusu Şəhriyar Əlibəyli Qəbələ klubunun azarkeşi olub. Belə ki, 1994-cü ildə Qəbələnin Vəndam qəsəbəsində doğulan Şəhriyar bir müddət sonra ailəsi Bakıya köçsə də vaxt tapdıqca Qəbələnin oyunlarını izləmək üçün stadiona gedirdi. Bəli, düzdür, Qəbələ azarkeşi olub, Qəbələn ürəkdən sevən qardaşımız olub. Onların ailəsi Şəhriyar balaca vaxtı olandan Bakı şəhərinə köçüblər, orada məktəb qutarandan sonra Naxçıvanski ali məktəbinə qəbul olub, oranı qutarandan sonra kursantı oxuyub, sonra zabit olub, ensali hərbi hissədə xidmətə başlayıb. Ara sıra, yəni məzuniyyət vaxtlarında, istirahat vaxtlarında Qəbələnin ev oyunlarına gəlirdi, iştirak edirdi, Qəbələ azarkeşi idi. Səfər oyunlarda da yəni vaxt tapdıqsa gəlirdi, iştirak edirdi. Qeyd edək ki, 2015-2016-cı illərdə qırmızı qaraların formasını geyinən Bosniyalı futbolçu Ermin Zets də Şəhriyarın şəhid olmasına biganə qalmayıb. O, sosial şəbəkə hesabında Şəhriyar Əlibəyli ilə fotosunu paylaşaraq Qəbələ azarkeşlərinə başsağlığı verib.